Zeynal ve İradə Erman kızı dəfələrlə müraciət edirdim hökumətə. Güclə əlili aldım. 5 il gedirdim. Əlili vermirdilər. İkinci qrup indi verdilər mənə. İşə götürmürlər. Heç kimim yoxdur. Qalmağa yerim yoxdur. Dəfələrlə gedirdim. Müraciət edirdim. Baxan yoxdur. Hamısı kompüterdən oynayırlar. Cəmaatın, əhaliyə baxan insanlar yoxdur. Büyüklər ancaq öz ciblərini güdürlər. Bizə yeməyə, içməyə heç nə. Bir dənə çörəyə 70 qəpiydi. Ailədə 5 nəfər olanda neçə dənə çörəyə almalıdır adamlar? 3 dəfə yeməlidir adamlar. Dərmanlar lap bahadır. Pensionerlər, xəstələr ala bilmirlər. Siz müavinətin azlığından narazısınız? Mən çox narazıyam. Qalmağa yerim yoxdur. Dərman almağa pulum yoxdur. Dilənçi vəziyyətdəyəm mən. Xəstəyəm. Əynimə paltarım da yoxdur. İçməyə, yeməyə heç nə toşa yoxdur mənim. İşə də götürmürlər. Mən istəyərdim ki, hökumət baxsın, cəmat necə yaşayır. Dolana cəmat bilmir. Hamısı bahat, işə düzəltmək də olmur. Hamısı öz tərəfini götürürlər işə, öz qohumlarını. Biz qaldıq belənçi. Bizə zəhmət olmasa, mən tələb edirəm, yəni istəyirəm, heç olmasa 10 kvadrat balaca daxma olsun, obşiçic olsun ki, mən yer tapım yatmağa, dərman içməyə. Mənim kimi 1000 dənə insanlar var. Ona görə hamısı nə qədər qazilər olar, insanlar ölürlər. Adamlara baxan mənim ad soyadınız necə oldu? Adım Ümmətov Zahur. Mən Qarabağ əlliyəm. Mən qrupumu 92-ci ildən 96-ya kimi döyüşdüyüm bu statusu əlimdən alıblar. Üçüncü qrup ümumi əlil veriblər. Gəlmişəm, indi bu saat... Xanım, üzr istəyirəm, bir səhv üzr istəyirəm. Siz qəbula gəlmişsiniz, yoxsa nədir? Xeyr, biz qəbula gəldik, baxmadılar, kömək eləmək. Nə vaxt müraciət eləmişsiniz? Haradasa bir ay bundan qabaq. Bir dənə zəhmət olmasa gedək, mən sizi qəbul edəm. İmkan verin, bir sözümüzü deyək sonra. Gedək, qəbul eləsinlər, ondan sonra çıxın sözünüzü deyin. Burada indi bu danışmağı... Burada olsun da, gedəcəm, yenə də olsun. Yox, bilirəm, onu demirəm, baxın. Baxan yoxdur, heç kəs baxmıyor. Yaxşı da burdayam, gedim minim. Kağızı düşdü. Kağızı düşdü, bir dən sənəti olar. Ha, buyur, buyur. Onun sənəti düşdü. Kimə sənəti düşdü? Bir dən yaxınlaşıq sənətlə mən qəbula salmışam. Ay, bala, bu sənə sənəti düşdü. Burada kim idi, başqa qəbula getmək istəyən var? Dini qədər həmin. Mən işlədiyim müddətdə torpaq almışam. Torpağımın qupçasını vermirlər. O başlıqlarında Hüseyin kişi var. Sizin adınız necə oldu? Bəli, adım Nazilə, Mehmet Sadı Nazilə Müslüm qızı. Qızım, mən bu şeydən, bu hökumətdən, bu dövlətdən şikayətçiyəm. Mən ikinci qrup əliləm. Bir ayağım yoxdur. 180 mənə mavinət verir. Kirada qalıram. Mən bu 180 manatla necə dolanım? Himayəndə 15 yaşında oğlum var. Keçən dəfə gəldim, müraciət elədim ki, mənə yardım eləsinlər. Dedilər, gedin, gözləyin. Heç bir şey edə yardım edirlər. Mən istəyirəm, maaşlar qalsın. Bizim kimi insanlara bu dövlət kömək eləsin. Bu deputatlar orada oturub hara baxırlar? Bu deputatlar bu millətin üz qaralar. Bir-bir cəmatın fəryadını eşitmirlər, duymurlar fəryadını. Hər kəs narazıdır. 180 manatla himayəmdə bir uşaq. Mən necə yaşayayım, nə tər elim, nə dərman ala bilirsən? Günü-günlər ərzaqlar bahalaşır. Bu hökumət, bu dövlət, o millətvəkilləri hara baxır orada? Niyə eşitmirlər bu xalqın səsini? Hər əsə çıxırlar, bir özlərini tərifləyirlər. Hansı tərifdən danışırlar? İlham Əliyev deyir, ay siyasətin belə. Hansı siyasətdən danışır İlham Əliyev? Cəmaat üstün gündədir, qara gündədir cəmaat. Uğurlu siyasətdən danışırlar. Belə uğurlu siyasət olur. Nə qədər pensiya var? Baxsa necə çatmır? Problemləriniz nədir? Nətə oğlum, mən 180 manat, mənə ikinci qrup, mənim bir ayağım ümumiyyətlə yoxdur. Yaxın, nəsə olur mu? Hanım, gəlin. Gəlin, xanım, gəlin. Bugün qəbuldur, bugün qəbul günüdür.
Niye bakılmasınlar? Camağa bazından ölür. Işık bağı, su bağı, gaz bağı, çörek bağı. Bir tane çöreğe gitmiş gibi. Derman alırsan yemeğe çatmır. Yemeği alırsan dermana çatmır. Bu boyda bahalık olar mı atam benim? Olar mı bu boyda bahalık? Ne kadar? Biz de özümüzü mi öldürür? Bakmıyorlar. Bana gelin. Bakmıyorlar. Yalandan gelin. Ay hanım. Ne kadar pensiye alırsın? Bak teşhis şartım var. Gelin gidin. Pensiyama bakma. 500 manatta ama. Gelin üç, gelin. Kızım gelin. O neden? Dört nefer çatmıyor. Üç nefer çatmıyor. Sizden danışırdım bayağı. Hakkımı talep edeyim. Ben statüm Ermeni Alba. Qarabağ Ali statüm. Siz birinci Qarabağ mı? Birinci Qarabağ mı Alba sen demek. İkinci bu. Bu sentyabrın 18'den təsdiq oldu. Ne dediler size? Necəsiniz? Ümumi grup belirlenme. Ümumi 53. grup ömür deyil. Ben de hakkımı talep edirəm ki, mən statüm qaytarsın özümə. Mən beləncəyə yaşayış olmaz. Niyə görə mən 13 ildir pensiya alıram ikinci qrup, indi mən götürüb ümumi 50 eləyiblər. Ona görə də indi bu saat BTK-dən gəlirik, oradan da sözümüzü demişik, göndərilir, deyildi ki, biz gidiyoruz, gedin, nə qarşı edin. Biz dərdimizi kimə deyək, nə qarşı, nə qarşı edin. Gəlmişik bura, bu adəti qurumlardır, bu baxsınlar, görsünlər ki, yalan dili yoxdur, mən deməli boş edib döyüşmüşəm də belə gedirsək. Mən can qoymuşam, mən bu, ola, belə şey olmaz axı. Bizə kimsə cavab verməlidir ya yox. Nə qədər bu boyda bahalıq olar, heç xaricdə belə bahalıq yoxdur. Bəslər, bizləri, qaziləri ölümə məhkum edirlər. Sürüklülər deyir, orada neçə nəfər var, özümüzü öldürəcəyik. Yazıq deyirlər, ölmürlər, ölməyəcəyəm. İkisini öldürəcəyəm, sonra öləcəyəm. Nə qədər pensiya alırsınız? Mən pensiyam nə istəyir, 4 nəfəri, 5 nəfəri çatdıra bilmirəm. Dərmanlar bahadır, yemək bahadır, ət bahadır, yağ bahadır. Hansını alım mən? Hanım, gedək qəbul edin. Gələ bahası, bahası, bahası. Bunu həll eləyək, sonra baxın. O eləməyəcəklər, başına durun, eləməyəcəklər. Burada zaton yoxdur, baxmırlar. Burada hamı özləri üçün prezidentdir. Adicənə baş idarənin Hüseyin kişi prezident kimi məni qəbul eləmir. Gəlin, gəlin, gəl hanım, ay hanım. Mən qubcamı istəyirəm. Hanım, gəlin. Mən torpağımı qubcamı istəyirəm. Veriflər istəyirəm. Gəlin, gəl, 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 gəl. Allah kələndir, yolu bağlasın. Yalandan aparırlar. Heç nədə baxan yox. Getmişəm. Mən götürüb. Verməliklər birinci qrup, verməliklər ikinci qrup. Mən yaxşı gəşdən marla necə dolanmalıyam? Bax, sualı deyirəm. Necə dolanmalıyam? Mən nə vaxt bütün qardaşıma deməliyəm, mənə kömək eləyəm və yaxud bazıya deməliyəm, mənə kömək eləyəm. Əlim ayağım olanda qeybir işləyirəm. Bax, indi bax, üstü versinlər qeybir işləyirəm. Oturacaqlı iş olmalıdır da. İkinci qrupdur, hə, vermişik. Mən qeyb oturacaqlı bir iş işləyə bilərəm də. Sizə iş təklif eləyirlər bundan bağlı müraciət? Yox, heç kim yox. Heç kim, bazı heç kim. Kimə deyim, gör kimə kim deyir ki məni? Kimə kim deyir ki məni? Elə gəlirəm, bazı yiyirəm, belə belə hə qalmaq. Adı soyadmış necə olur? Adım tənim oxşuyorum ki. Necə olur? Özümdə kıvarsınız qalmaq. Bax, nə qədər pensiya alarsınız? Bir yaşlarım var. Sən çatdırmə o qədər, necə dolanırsınız? Necə dolanırsınız? Bizi belə də, bir qarnı at, bir qarnı çox. Amma, sağ olsun, bazı qardaşlarım kömək edir mənə. Bazı qardaş özünün ailəsi var, uşağı var. Mən nə qədər ki, mənim uşağım, mənim 56 yaşım var. Bax, sizə necə təsir edir? Naxçıvanda 144 milyon manatın mənim sənədim deyilir və sizə 180 manat pensiya alırsınız. Bu necə təsir edirsiniz? Və o haqqdəsiz deyən mənə, mən sadəcə də bundan danışıram. Mənə aid olan şeydən danışıram ki, yana budur. Nə cavab edirsiniz? Gözüm olmuyor, şuradan kurtulacağım. Yok, izleyin olmuyor.
məndən xəbərsiz yazıblar müddətsiz. Duyam ki, mənim pensiyam ləğv olunub. Mənə yazmışlar ki, bir illik müddətində etibarlıdır. Bu təzdən mən 8 ildə pensiyamı oğuruyublar. 2020-ci ildə üstü açıldı. 13-cü faktor, laxtalanma faktoru, xəstəlik sağalır mı? Bu mutasiyon xəstəlikdir. Bu, mən bu xəstəliklə bir yerdə doğulmuşam. Bu, indi də mən razılaşmıram. Mənə aladıqlar, mənim köhnə pensiyam ləğv olundu. Çünki köhnə mən alırdım əmək pensiyası. Mən 2006-cı ildə pensiya alanda mənim 34 yaşım var idi. Həmin vaxtda mən işləmişdim 5 il. 5 ildə əyani oxumuşdum. Yəni 34 yaşımda 10 il əmək stajı yetərli idi ki, mənim pensiyam əmək pensiyası olsun. İndi o pensiya ləğv olundu. Mən 1 ildir, artıq 1 ildir, 2-ci qrup əlillik verdilər mənə. Köhnə pensiyam, əmək pensiyam ləğv olundu. İndi mən alıram 180 manat sosial müavinat. Yenə mən alladıqlar, yenə mən alladıqlar. Köhnə pensiyam mənə ləğv elədilər, niyə ləğv elədilər? O heç nəyə getmədi, heç nəyə yaramadı. 8 il oğuruyublar. Bu oğru hakimiyyət mənim bütün hüquqlarımı, mənim bütün haqlarımı oğuruyub. 180 manat necə dolanır? Mən nəzir yığıram, elektron hökumətin elektron dilənçisiyəm mən. Kartla dilənirəm, kartla dilənirəm. 21-ci əsrin elektron dünyasının elektron dilənçisiyəm. İnternet əsrinin internet dilənçisiyəm mən. Kartla, mən ayda 708 manatı var, mən belə yaşayıram. Mənim iğnə vurmaqdan mənim qollarım nə hala düşüb. Mən 4-5 saatdan bir mən iğnə vururam. Mən nətər yaşayım. Bu prezident məmurları yığır iclasda. İclasda deyir ki, bütün məmurlar dövlətin qulluqçusudur, xalqın qulluqçusudur. Birinci qulluqçu da deyir özümə. Sonra bu mənim başım çıxmır. Bu dalda da gizlində tək-bətək bu məmurlarla görüşəndə qulaqlarla pıçılayırmı? Deyirmi ki, ürəyiniz nə istəyir bu xalqı, bu əhalini yıxın, sürüyün, başına oynatın. Gizlində belə mi tapşırıq verir? Mən bilmirəm. Bu niyə cəmaat, niyə nə köhtədir? Mən niyə dilənməliyəm? Mənim yatmağa bir kravatım yoxdur bu ölkədə. Mənim yaşayış yerim yoxdur. Mənim yaşayış yerim yoxdur. Mən niyə belə yaşamalıyam? Mən niyə əzilməliyəm? Mən nə qədər, niyə mən insan dünyaya bir dəfə gəlir? Adınız necə olur sizin? Abbasova Ziyafət Teymur. İnsan dünyaya bir dəfə gəlir. Mən bir dəfə doğulmuşam. Mən 50 ildir zülüm zillət məni yıxıb, sürüyüb bu hakimiyyət uzun qulaq leşi kimi. O baş, bu baş. Bunlar nə qədər həzz alırlar mı insanlar belə qəddarlıq elədikcə, insanlara belə zülm elədikcə. Bu məmurlar ləzzət mi alır, maniyaqdırlar mı? Bunlar bundan zövq mi alırlar, bundan ləzzət mi alırlar? Niyə? Bu Sahil baba, bizim mənim taleyimi... Mənim Allah yaradıb. Məni Allah yaradıb. Bu dövlət məni yaratmıyıb. Məni Allah yaradıb. Amma bu dövlətdə sahillər, səlimlər, kəmaləddinlər, zakirlər mənim taleyimi qara cızlı qara yazdı. Niyə? Niyə Allahın işinə qarşılar? Niyə Allahın işinə qarşılar? Mən küçədə, mənim yatmağa yerim yox deyil. Mən nəzir yığıram. Mən nəzir, nə vaxta qədər mən nə vaxta qədər nəzir yığıram? Mən nə edirəm sizi yadında saxlayıb? Sizi kimləri mən alladı? Və 50 ildir mən alladıram. Nə qədər mən allanmalıyam? Nə qədər başıma oynatsınlar? Nə qədər mən? Qəbul nə verir mənə? Mən yatmağa bir kravatım yoxdur. Mən kursa yazılmışam. Kursla təmin olunmalıyam. Bir il bundan qabaq. İşsiz olmağıma görə, maddi vəziyyətim sıfır olmağına görə mənlə kursla təmin olunmalıyam və ayda da 300 manat pul verməlidir. Verildi. Mən orada yarım saat danışmışam. 4 ay bundan qabaq. Nazirliyin qabağında yarım saat aks eləmişəm. Sahil baba, bugün bizim bayramımızdır, bugün bizim əlillərin beynəlxalq əlillər günüdür. Bu bayram günündə mən çıxmışam dilənməyə, mənim bu dəqiqə 2 dərmanım qutarıb, 2 dərmanım yoxdur. Mən bu dəqiqə hər bir yola getməyə razıyam ki, mən o dərmanı mən çalım, çapım, əldə eləyim, mən o dərmanı qəbul eləməliyim. Bugün axırıncı günüdür. Mən nəzir yığmağa çıxmışam. Mən bayramda mənim yatmağa gəlməliyim. Mən əlillik, var sənə çıxasın. Yox, sənə düzəltmişəm. Xəstəxanada yatmağa qalmağa yerim yoxdur. Ona görə mən qalmışam.
Ben buraya yattım. Siz kesen de gelmişsiniz, sizi kabul eləmişdiler burada. Ne kabul elədiler, mənim işim yok, mənim yapmamak. Orada ben bilen... Bu hakimiyet məni yıxıb, sürüyüb, evsiz, eşitsiz, işsiz, güçsüz, evlatsız. Sonsuz belə qoyubdu. Amansızcasına zülm edirlər. Amansızcasına, amansızcasına zülm edirlər mənim. Molla Sadı eləyir, 20 daşıyır, daşıyır. Prezident de bunlara, prezident de bunlara dövlətə qulluğuna görə medal verir, mükafat verir, vətənə xidmətə görə medal verir. Ondan sonra prezidentin gözü açılır 20 ildən sonra. Bəs demək ki, bu neçə milyon dollar? Övnək daşıyır bu. Övnək bu neçə milyonluq onun oğlu saatlar alanda. Neyse size ben bugün benim bayramımdır. Bu bak bu tahta stolun üstünde. Bu tahta stolun üstünde. Ben bayramı qeyd edirəm. Ben ürəyimdən gələn sözlərimi deməyə haqqım yoxdur. Cəmaət oturur. Bəli, belə bayramı siz bunu da çox görürsüz mə. Siz bunu da çox görürsüz mənə. Deməli bu ölkədə cəmaət məmurlar oturub bir ovuc hakimiyyət oturub neft qız mədənlərinin üstündə, qızıl mədənlərinin üstündə. Mən də bu taxta qırıq sökük skamekada oturmuşam. Dərdimi deyirəm. Dərdimi haviyə deməyə də mənə çoxum görürsüz. Başımın üstünə kəsirəm. Qorxuram elə baxmamaq. Düz bir imkan ver, rahat nəfəs alım da. Qorxuram, çünki hamınızdan, mən bütün məmurlardan qorxuram. Hamınızdan qorxuram. Başımın üstünə kəsirəm. Həyəcanlarını pəstanalım. Kömək eləməsiniz. Həyəcan gəlir. Xeyr, siz həyəcan gətirirsiniz adama. Yəni görəm, mənim haqqım yoxdur mu? Mən bu dövləti vətəndaş olaram. Məni bu dövlət yaratdı. Məni Allah yaradıb. Amma siz mənim haqqıma gəlirsiniz. Nəfəs almaq hüququmu da. Harda Allahın işinə qarışır bu məmurlar. Bizim qara taleyimizi, qara insanların qara taleyini, qara günlərini qara qızırlar, qara yazırlar, qara pozurlar. Allahın işinə qarışırlar. Kimlər yazırlar onları? Zakirlər yazır, Rövnəklər yazır, Kəmaləddinlər yazır, Səlimlər yazır, Sahillər yazır, bunlar yazır hamısını. Mənim yatmağa yerim yoxdur, mənim qalmağa yerim yoxdur. Mən nə baxdım? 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 Mən n